Bizim studiyamızın qonağı fitoterapevtdir Elnur Eldar oğlu hal-hazırda studiyamızdadır və biz qonağımızın yanına yaxınlaşaq Azər və qoy suallarımızı məhz Eldar müəllim özü cavablandırsın. Sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, çox sağ olun. Bəli. Xoş gördüyəm də mən. Necəsiniz? Sağ olun. Necəsiniz? Xoş gəlmişsiniz. Və təbii ki, Neftçilər günündə bizim studiyamızın qonağısınız və gördüyümüz kimi qarşınızda elə neft də var. Neftlə gəlmişsiniz, qara-qızılla gəlmişsiniz. Və biz danışdıq neftin müalicə üsulu kimi istifadəsindən və ümumiyyətlə bilmək istəyərdik ki, bu nə vaxtdan tətbiq olunmağa başlayıb. Qonağın çaşqası. Öncədən Neftçilər günü münasibətindən bütün neftçiləri təbrik edirəm. Neftin, bu naftalan neftinin tarixi 12-ci əsrdən müalicə məqsədi kimi istifadə edilib, amma 6-cı əsrdən məlum olacaq bir naftalan neft imiş. Sadəcə qədimdə qadım xalq təbiətində naftalan neftini xaricə daha çox istifadə ediblər. İndi onu hamı bilir ki, dəvə məsələsində görə. Bəli, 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 insanlar kərbanlar. Dəri yaralarının tez sağalması, həmçinin o Yapon əskərlərinin də çantasında rast gəlinirdi, nəyə görə güllə yaralarının sağalmasında. Bu nə deməkdir? Yəni, naftalan neftinin regenerator xüsusiyyəti var, reparasiya edir, təmir etmə xüsusiyyəti var. Əgər bir yerin dəri tamlığı pozulubsa, hər hansı bir xəstəliyi varsa, o pozulmuş hissələri yavaş-yavaş təmir edərək sağaldır. Və yaxşı bir cəhət də ondan ibarətdir ki, bu istifadə vaxtı, heç bir sorulduqda əks təsir yaratmır. Bu, önəmli bir xüsusiyyətdir. Məsələn, xaricə o qədər istifadə olunacaq məhlullar var ki, onların yan təsirləri də var. Bir yaxşı xüsusiyyət də ondan ibarətdir ki, naftalan neftin absorpsiya qabiliyyəti yüksəkdir. Yəni, dəri məsamələrindən sorulub, qana belə təsir göstərə bilir, linfatik sistemə təsir göstərə bilir. Naftalan neftinin tərkibi, yəni digər neftdən ona görə daha çox fərqlənir ki, benzin və kerosin tərkibi yoxdur, ona görə yanmır. Amma bu tərkiblər yoxdur deyə, o demək deyil ki, bu naftalan neftini qətranını ayırıb, daxilə rahatlıqla istədiyimiz qədər içə bilərik. Bu, doğru deyil. Orqanizmin hər hissəsi eyni absorpsiya xüsusiyyətinə malik deyil. Çünki naftalan neftini də belə deyəsək ki, əgər 90%-i sudursa, 10%-i elə qeyd elədiyimiz naftalan neftidir və naftalan neftin əsas tərkib hissəsi elə adından götürür ki, naftin karbohidrogenidir. Hətta onu 40-cı illərdə bizim alimimiz Yusuf Məhməd Əliyev araşdırmışdı. Tibbdə daha çox istifadə olunur fizioterapiya məqsədi ilə. Özümüz çox yaxşı bilirik, insanlar bütün dünyadan, həmçinin Azərbaycandan naftalan şəhərində olacaq ocaqlara gedər, fizioterapiya məqsədindən vannalar qəbul edərlər. Vanna terapiyası nədir? Fizioterapiyanın bir hissəsidir. Yəni, kimisə boyun ağrıyır, bel ağrıyır, ayaqlar ağrıyır. Mən daha çox xalq dilində deyirəm. Yəni, osteoartrozu var, radikulit, revmatoid artriti var. Bu kimi xronik xəstəlikləri olan insanlar var ki, uzun müddət müalicə aldığından dolayı, yəni bir ömür ağrı kəsicəsi deyil. Çünki naftalan neftinin iltihab əleyhinə təsiri var, ağrı kəsici təsiri var, regenerator funksiyası var, yəni öldürücü təsiri var bakteriyalar və göbələklər üzərində. Elnur müəllim, amma siz deyim ki, bu əvvəl bəlkə, məsələn, məhz bu yönümdə olsa da, indi artıq qadınlarımız da qadın xəstəlikləri olsun, digər iç xəstəlikləri ilə bağlı istənilən sahədə məncə naftalan nefti ilə artıq mümkün. İndi mən fizioterapiyadan yavaş-yavaş keçirəm lor orqanlarına. Yəni, haymorit hamımızın tanıdığı sinusitlər, yəni ciblərin iltihabıdır. Onu sonralar öyrəniblər ki, naftalanın yağını alıb, ingaliyyət şəkildə istifadə eləsinlər. Məsələn, mən fitoterapevt olduğum üçün efqalipt yağı ilə bunu edirik. Onun efir yağları ilə naftin karbohidrogeni bir-birinə agonist, birləşik təsir göstərir. O, məsələn, ən çox müğənnilər, lektorlar, aparıcılar faringit olduqlarına görə tez-tez udlaq qıcıqlana bilir. Çoxu deyir, allergiyadır, filandır. Amma bu zaman ondan ingaliyyəsi şəkildə istifadə etmək olar. Kişi xəstəliklərində, məsələn, prostatitlərdə elə naftalanın həmin yağından imalə şəkildə belə istifadə oluna bilir. İmalə şəkildə istifadə etmək həm düz bağırsağın funksiyasını yaxşı təsir göstərə bilir, həm prostat fəzinin şişinin qarşısını ala bilir, iltihabı götürə bilir ona görə.
məsələn, tez-tez gecələr studiyaya çıxan bir insanlarda o şişkinlik CD kanalını sıxdığına görə o prosesi yaradır. Qadınlar, buyurun. Buyurun, niyə sözünüzü kəsdim? Üzr istəyirəm. Bizim zaman məhdudiyyətimiz var və xanımlarımız daha çox bizi bu dəqiqə səbirsizliklə gözləyirlər ki, biz necə istifadə edə bilərik? Niyə vurğulayıram? Çünki üz dərisinin gözəlləşməsində də məhz neftin payı var və bunu sizdən eşitmək istəyirik ki, nə etmək lazımdır ki, hal-hazırda da bizə yəni şəkildə də göstərə bilərsiniz. Bizim üzümüzün dərisi daha gözəl olsun. Onu etmək üçün sadəcə evdə həyat yoldaşına demək lazımdır ki, artıq mən özümə qulluq etməyim vaxtıdır. İlk öncə qadın xəstəliklərində tampon şəkildə istifadə etməyə qeyd edeyim. Uşaqlıq boyunu xəstəliklərində, iltihabı xəstəliklərində geniş istifadə olunur. Kurs ildə 2 dəfə götürmək olar, 10 gündən ibarət olmaq şərtindən, amma ginekoloq öncə baxması tövsiyə olunur. Üz dərisinə görə elə mən də xanımlar üçün əliboş gəlmədim. Bu gördüyümüz, haqqında danışdığımız bizim qara qızılımız, yəni naftalan neftimizdir. Bundan 100 milli istifadə edirik. Görürsünüz, qəhvəyə qonur rəngdə spesifik qoxuya malikdir. Artıq qoxusu hiss olunur. Bu isə ölümdən başqa hər şeyin çarəsi olunacaq. Çörək otu, yəni qara zirə yağıdır. Qara zirə yağı, bəli. Naftalan neftin üzərinə qara zirə yağını əlavə edirik. 100 milli, 100 milli, yəni birin-birə nisbəti. Bəli. Bunu hazır şəkildə saxlasınlar, sonra qarışdırırsan, çünki bir-birinə çox yaxşı keçə bilir. Hazırlandıqdan sonra... Baxa bilərəm. Nurməm, bu belə maye forma, yəni buna qatlaşdırıcı da içinə vurmuruq. Elə olduğu şəkildə belə qalır. Bəli, amma sonra qarışdırılandan sonra, qarışdırılandan sonra 5 dəqiqə gözlənilir. Gözləndikdən sonra üz dərisi təmiz yuyulub silindikdən sonra maska şəklində qoyulur. Üzə sürtüldükdən sonra 10 dəqiqə gözlənilir. Kimlər sürtə bilir? Səpkiləri olanlar. Sonra sebariyası olanlar, məsələn, indi çox adamların dərisi yağlıdır. O yağlılığı aradan götürməkdən ötürü çörək otu yağı və naftalan neftinin qarışığına istifadə edəsinlər. 3 həftə müddətində istifadə edə bilərlər. Müddəti 10 dəqiqə saxlamaq şərti ilə. Hər axşam şəkildə sevilir təmizlənir. Həm də rahat şəkildə də yəni istifadə edilmək. Yəqin dəri çəkil onsuz. Bəli, dəridən olsa sorulur. Məsələn, qatı çəkiləndən sonra dediyiniz kimi həmin o hissələr sorulur və rahat şəkildə də silmək rahatdır. İlıq suyla yəqin ki, biz bunu nə isti, nə soyuq deyil, ilıq suyla. Biz sizə təşəkkür edirik. Gəldiniz bu qısa zaman kəsiyində demək olar ki, sizdən bir neçə faydalı məsləhət öyrənmiş olduq. Sizə təşəkkür edirik və uğurlar arzulayırıq.